YouTube kanalımın değerli izleyicileri, hoş gördük her birinizi. Sabunçu rayonunun Sabalan qəsəbəsinin giriş hissəsində marşrut dayanacağına yaxın qupçalı 4 otaqlı çox gözəl həyət evimiz açığa çıxıb. Gördüyünüz bu həyət evidir, 2 sot yarımda inşa olunub. 6 da kürsülü qoşadaşla dikilib. Həyəti genişdir, ağac gül əkmək üçün torpa sahəsi saxlanılıb. Qiyməti 65 min manatdır. Real alıcılara indirim olunacaq. Hər kimə qismət olacaqsa Allah xeyrini versin. Qazı suyu işığı çəkilib və daimidir. Yerləşdiyi yer hündür yerdir, nəmişlik yoxdur. Daxil oluruq evə. Aboy vurulub kombi istilik sistemi xətti çəkilib. Dəhlizi genişdir. Evə daxil olarkən sağ tərəfdə mətbəx, sol tərəfdə qonaq otağı yerləşir. Bura qonaq otağıdır. Qonaq otağının ölçüsü 6-4-dür. Ev haqqında məlumatı yeniləyim. Savalanın giriş hissəsində yerləşir. 2 sot yarımda inşa olunub. Kürsülü qoşadaşla dikilib. Sənəd torbanın qupçasıdır. Evə də qupça almaq olur. Qiyməti 65 min manatdır. Real alıcılara indirim olunacaq. Videonun aşağı hissəsində əlaqə nömrələri də qeyd olunub. Hər hansı bir sualınız olsa, zəhmət olmasa əlaqə saxlaya bilərsiniz. Bu yataq otağının ölçüsü 4.5-ın 3.5-adır. Bu yataq otağı 4-ün 3.5-adır. Diqqətiniz üçün minnətdaram.